Hörmətli xanımlar və cənablar, əziz dostlar, bugün çox əlamətdar bir gündür. Bakıda yeni gəmi qayırma zavodunun açılışına biz toplaşmışıq. Ancaq bundan əvvəl mən bütün Azərbaycan neftçilərini Peşə Bayramı münasibəti ilə ürəkdən təbrik etmək istəyirəm. Bugün neftçilərin Peşə Bayramıdır. Azərbaycan neftçiləri bütün dövrlərdə Azərbaycanın inkişafında çox mühüm rol oynamışlar. Müstəqil Azərbaycanda neftçilərin fəaliyyəti təqdirə layiqdir. Neftçilərin zəhməti, istedadı hesabına bugün Azərbaycan güclü iqtisadiyyata malikdir. Neft sənayesi bütün dövrlərdə Azərbaycanda aparıcı sənaye olmuşdur. O cümlədən bugün də belədir. Əlbəttə ki, biz çalışırıq ki, iqtisadiyyatımızı neft amilindən daha da az asılı vəziyyətə gətirək, ancaq neft sənayesinin inkişafı, Azərbaycanda neft-qaz əməliyyatlarının uğurla aparılması ölkəmizin potensialını böyük dərəcədə gücləndirir. Ona görə bu fürsətdən istifadə edərək, mən neft şirkətinin bütün əməkdaşlarını, bütün Azərbaycan neftçilərini bu gözəl bayram münasibəti ilə bir daha təbrik etmək istəyirəm. Qeyd etmək istəyirəm ki, mənim həyatımın müəyyən hissəsi 9 ili dövlət neft şirkətində keçmişdir. Mən böyük qürur hissi ilə deyə bilərəm ki, mən də neftçilərin arasında işləmişəm və birgə səylərlə Azərbaycanın yeni neft strategiyasının həyata keçirilməsində biz işləmişik və böyük uğurlara imza atmışıq. Eyni zamanda bugün tarixi gündür, ona görə ki, 19 il bundan əvvəl əsrin kontraktı imzalanmışdır. Əsrin kontraktının imzalanması Azərbaycanda yeni neft strategiyanın icra edilməsində atılmış ən önəmli addımdır. Heydər Əliyev neft strategiyasının formalaşmasında əsrin kontraktının xüsusi yeri vardır və bugün Azərbaycanı neft sənayesiz, müasir neft sənayesiz təsəvvür etmək mümkün deyil. Və əgər 94-cü ildə Ulu Öndər Heydər Əliyevin qərarı ilə neft strategiyamız başlamasaydı, bugün ölkəmizin inkişafı tam başqa istiqamətdə ola bilərdi. Bizim xoşbəxtliyimiz ondan ibarətdir ki, ölkəmiz üçün, xalqımız üçün həll edici anlarda Heydər Əliyev xalqın tələbi ilə hakimiyyətə gəlmiş və Azərbaycanı böyük bəlalardan, fəlakətlərdən qurtara bilmişdir. Çünki müstəqilimizin ilk illəri çox ağır keçirdir, ölkədə total böhran hökm sürürdü. O vaxtki hakimiyyət demək olar ki, öz vəzifə borcunu yerinə yetirə bilmirdi, ölkəmizi haosa, anarxiyaya sürükləmişdir və demək olar ki, Azərbaycan dağılma ərəfəsində idi. Vətəndaş müharibəsi başlamışdır və vətəndaş müharibəsini başlamış antimilli iqtidar qorxub qaçaraq demək olar ki, Azərbaycanı başsız qoymuşdur. O vaxt ən ağır anlarda Heydər Əliyevin müdrikliyi, cəsarəti, qətiyyəti, xalqın ona olan inamı bizə imkan verdi ki, biz bütün xoşa gəlməz hallara son qoyaq və Azərbaycanı inkişaf yoluna qoya bilək. O gündən bugünə qədər Azərbaycan sürətli inkişaf dövrünü yaşayır. Biz bu il Qurtuluş gününün 20-ci il dönümünü qeyd edərək bir daha bütün bu tarixi məqamları nəzərdən keçirdik və bugün müstəqil Azərbaycanın uğurlu inkişafının təməli məhz 20 il bundan əvvəl qoyulmuşdur. Ona görə əsrin kontraktının ölkəmizdə gedən bütün iqtisadi islahatların sürətləndirilməsi üçün xüsusi yer olmuşdur. Fürsətdən istifadə edərək bizimlə bərabər 19 il ərzində çalışan xarici neft şirkətlərini də buradan salamlamaq istəyirəm. Onların investisiyaları, onların Azərbaycana olan sədaqəti və yaranmış gözəl əməkdaşlıq mühiti bax, bugünkü reallıqları şərtləndirdi. Bugün biz yeni əməkdaşlıq, beynəlxalq əməkdaşlıq layihənin başlanmasını qeyd edirik. Azərbaycanda gəmi qayırma zavodunun yaradılması da beynəlxalq əməkdaşlıq
nəticəsində mümkün olmuşdur. Burada həm Azərbaycan tərəfi, həm Singapurun Keppel şirkəti birgə fəaliyyət göstərirlər. Zavodun tikintisində xarici mütəxəssislər iştirak etmişlər. Burada quraşdırılan avadanlıq aparıcı xarici şirkətlərin istehsalıdır. Və pay bölgüsü də 90% Azərbaycan payına düşür, 10% Keppel şirkətinin üzərinə düşür və bütün operatorluq işi Singapurun Keppel şirkətinə həvalə edilib. Bu da hesab edirəm ki, beynəlxalq əməkdaşlığın gözəl təzahürüdür, yeni formasıdır. Keçən il mənim Singapura rəsmi səfərim zamanı, o cümlədən gəmi qayırma zavodunun tikintisi də müzakirə edilmişdir. Bu əməkdaşlıq uzun müddətli olacaqdır. Gəmi qayırma zavodunun tikintisi tarixi hadisədir. Çünki heç vaxt Azərbaycanda gəmi qayırma zavodu olmamışdır. Sovet dövründə bir neçə gəmi təmiri zavodu olmuşdur. Ancaq biz gəmilərin alınması ilə əlaqədar bütün işləri xarici tərəfdaşlarla həll edirdik. O cümlədən müstəqillik dövründə son 10 il ərzində deyə bilərəm ki, Azərbaycan 19 gəmi almışdı, xaricdən almışdır. Onların içində bərələr, tankerlər, yük gəmiləri vardır və təsəvvür etmək çətindir ki, nə qədər böyük vəsait bu məqsədlər üçün ayrılmışdır. Bundan sonra isə artıq Azərbaycanda işləyəcək, bizə lazım olan bütün növ gəmiləri biz Azərbaycanda istehsal edəcəyik. Bu, böyük tarixi nailiyyətdir. Və bu zavodun tikintisi Azərbaycanda aparılan iqtisadi islahatların nəticəsidir. Çünki buraya qoyulan investisiyalar çox böyük həcmlə ölçülür. 470 milyon dollar investisiya qoyulmuşdur. Bu, ancaq birinci mərhələ üçün. İkinci mərhələdə də 160 milyon dollar əlavə investisiya qoyulacaqdır və investisiyaların 90% Azərbaycan payına düşür. Zavodda ən müasir texnologiyalar tətbiq edilir, ən yüksək standartlar tətbiq edilir. Burada 1250 yeni iş yerləri açılmışdır. Orta əmək haqqı da kifayət qədər yüksəkdir. Və bizim tələbatımızı nəzərə alaraq və Azərbaycanda nəqliyyat sektorunda gedən və bundan sonra gedəcək işləri nəzərə alaraq tam qətiyyətlə deyə bilərik ki, zavodun çox gərgin iş rejimi olacaqdır. Çünki Dövlət Neft Şirkəti yaxın illərdə 130 gəminin tikintisini təmin etməlidir. Və əlbəttə ki, bu gəmilərin hamısı bax bu zavodda tikiləcəkdir. Xəzər gəmiçiliyi bundan sonra hardasa bir 20 gəmini əldə etməlidir. Onların da hamısı artıq Azərbaycanda tikiləcəkdir. Və Xəzərin Azərbaycan sektorunda çalışan xarici tərəfdaşlarımız da bildiyimə görə 20-dən çox gəmilər sifariş etmək niyyətindədirlər. Yəni artıq bax bu mövcud olan sifarişlər deyə bilərəm ki, zavodun 24 saat rejimində işləməsini təmin etməlidir. Nəzərə alsaq ki, Xəzəryanı ölkələrdə nevqaz əməliyyatları, nəqliyyatla bağlı məsələlər öz həllini tapır. İstisna edilmir ki, bizim qonşularımız da bu zavodun işindən faydalana biləcəklər. Bir sözlə, bu zavodun tikintisi böyük hadisədir, tarixi hadisədir. Burada Azərbaycanın iqtisadi islahatların aparılması öz nəticəsini verməkdədir. Burada Azərbaycanın iqtisadi siyasətin düzgün istiqamətdə aparılması da tam şəkildə təsdiqlənir. Çünki bizim əsas iqtisadi islahatlarımız qeyri-neft sektorunun sənaye istehsalının inkişafına yönəldilibdir. Eyni zamanda neft sektorunun inkişafı da əlbəttə ki, təmin edilməlidir. Və son illərdə neft-qaz sektorunda tarixi nailiyyətlər əldə edilmişdir. 2006-cı ildə Bakı-Tbilisi-Ceyhan, 2007-də Bakı-Tbilisi-Ərzurum neft-qaz kəmərlərinin tikintisi demək olar ki, bölgənin enerji xəritəsini böyük dərəcədə dəyişdirmişdir. Keçən il TANAP layihəsinə start verilməsi, bu il Trans-Adriatik boru kəmərinin tikintisi ilə bağlı əldə edilmiş razılaşmalar bundan sonra 10 illiklər ərzində Azərbaycanı çox vacib beynəlxalq
enerji oyuncusuna çevirəcəkdir və enerji təhlükəsizliyi məsələlərinin həllində Azərbaycanın xüsusi rolu vardır. Bu, böyük nailiyyətdir, bizim böyük uğurumuzdur, görülən işlərin nəticəsidir, eyni zamanda bu, böyük məsuliyyətdir. Çünki artıq Azərbaycan tərəfindən irəli sürülmüş təşəbbüslər hətta regional müstəvidən kənara çıxıbdır və qlobal xarakter daşıyır və Azərbaycanın uğurlu neft-qaz siyasəti artıq nəinki bölgə ölkələrinə, eyni zamanda Avropa qitəsində enerji məsələlərinin həllinə də öz tövbəsini verəcək. Belə olan halda əlbəttə ki, bizim məsuliyyətimiz böyük dərəcədə artacaqdır. Ancaq biz buna hazırıq, biz bütün işləri böyük məsuliyyət hissi ilə görmüşük. Bugünə qədər neft-qaz sahəsində bir dənə də olsun səhv addım atılmamışdır. 20 il ərzində Azərbaycanın neft-qaz potensialı böyük dərəcədə inkişaf etmişdir. Biz son illər ərzində elektrik enerjisini ixal edən ölkədən, ixrac edən ölkəyə çevirmişik. Qazı ixal edən ölkədən, ixrac edən ölkəyə çevirmişik. Biz öz neft-qaz potensialımızı tam şəkildə realizə edə bilmişik. Və bununla bərabər bizim iqtisadi siyasətimizin bugün əsas hissəsi qeyri-neft sektorunun inkişafıdır. Və bax, bu zavodda Azərbaycanın iqtisadi siyasəti tam şəkildə öz əksini tapır. Qeyri-neft sektorunun inkişafı, sənayeləşmə siyasətimizin uğurla davam etdirilməsi və mən əvvəlki çıxışlarda da qeyd etmişim ki, Azərbaycanın bir neçə əsas sənaye mərkəzi olmalıdır. Bakının Qaradağ rayonu, Gəncə, Sumqayıt və Mingəçevir. Əlbəttə ki, digər şəhər və rayonlarımızda sənaye işləri gedəcəkdir, amma əsas mərkəzlər bunlardır və bu zavod da Qaradağ rayonunda tikilir. Bu zavodun tikintisində ithaldan asıllığı azaltmaq mexanizmi də əyəni şəkildə göstərilir və ithaldan asıllığı azaltmaq təkcə ərzaq məhsulları ilə məhdudlaşmır. Eyni zamanda tikinti materialları və sənaye istehsalı maksimum dərəcədə Azərbaycanda təşkil edilməlidir. Və artıq bu zavodun timsalında biz yeniləşən, müasirləşən, sənayeləşən Azərbaycanı görürük. Və zavodun sifarişlər portfeli qeyd etdiyim kimi kifayət qədər böyükdür. Və təkcə sadaladığım nəzərdə tutulan tikintilər, onların dəyəri hardasa 4-5 milyard dollardır. Yəni bu vəsait əgər zavod tikilməsəydi kənara gedəcəkdir. Ancaq bugün bu vəsait burada qalacaq. Bütün sifarişlər Azərbaycanda həll olunacaq. İş yerləri burada böyük dərəcədə yaradılıbdır. Qeyd etdiyim kimi 1250 artıq nəfər burada işləyir və getdikcə bu iş yerləri artacaq. Yəni bütün bizim iqtisadi siyasətimizin uğurları burada elə bil ki cəmləşir və öz əksini tapır. Və əlbəttə ki zavodun tikintisi böyük məna daşıyır. Eyni zamanda ona görə ki bugün belə zavodların tikintisi yalnız uğurla inkişaf edən ölkələrin səlahiyyətində ola bilən bir məsələdir. Bugün dünyanın müxtəlif yerlərində hələ ki iqtisadi və maliyyə böhran davam edir. Ancaq Azərbaycanda görün nə qədər böyük investisiyalar qoyulur, nə qədər son həftələr, aylar ərzində iştirak etdiyim açılışlarda böyük işlər görülür. İnfrastruktura yeniləşir, qaz xətləri çəkilir, yeni sənaye müəssisələri yaradılır. Bir ay bundan əvvəl böyük çimin zavodunun açılışında mən iştirak etmişəm. Qaradağ rayonunda artıq müasir çimin zavodu fəaliyyət göstərir. İkinci zavod tikilir və əminəm ki, yaxın vaxtlarda biz çiment istehsalında da artıq xarici ithaldan asılı olmayacaq. Yəni, ölkəmiz üçün lazım olan və həlli mümkün olan bütün layihələr Azərbaycanda icra edilməlidir. Bu, yeni iş yerlərinin açılması deməkdir, ümumi daxili məhsulun artırılması deməkdir və ölkəmizin güclü sənaye mərkəzinə çevrilməsi deməkdir. Nəzərə alsaq ki, artıq Azərbaycanda mənim təşəbbüsümlə yaranmaqda olan texnoparklar
layihəsi də uğurlu icra edilir. Yaxın zamanlarda biz texnoparkın birinci nəticəsini görəcəyik. Mən tam əminəm ki, bizim siyasi baxışlar konsepsiyamız Azərbaycan 2020 gələcəyə baxış konsepsiyası tam şəkildə öz həllini tapacaq və Azərbaycan güclü sənaye mərkəzi olacaqdır. Bugün biz güclü iqtisadi mərkəziyik. Bugün biz logistika, nəqliyyat mərkəziyik. Biz güclü sənaye mərkəzi də olmalıyıq. Çünki gələcək bax sənayenin inkişafı ilə bağlı olmalıdır. Nəqliyyat sektoruna gəldikdə qeyd etməliyəm ki, neftdən əldə edilmiş gəlirlərin bir hissəsi nəqliyyat infrastrukturunun yaradılmasına yönəldilibdir. Və gəmi qayırma zavodunun tikintisi nəqliyyat sektoruna bir töhfədir. Çünki bizim çox əlverişli coğrafi vəziyyətimiz var. Azərbaycan təbii dəhlizlər üzərində yerləşibdir. Şimal-cənub və şərq-qərb dəhlizləri Azərbaycandan keçir. Ancaq əgər müasir logistika və nəqliyyat infrastrukturu olmasa, bu yerləşmənin heç bir əhəmiyyəti olmayacaqdır. Ona görə bütün başqa sahələrlə yanaşı nəqliyyat sektorunun inkişafına da böyük investisiyalar qoyulmuşdur, böyük diqqət göstərilmişdir və son illərdə nəqliyyatın bütün növləri Azərbaycanda inkişaf etmişdir. Son 10 il ərzində 19 gəmi, yük gəmisi, bərə, tanker alınmışdır. 31 təyyarə alınmışdır. 7 aeroport tikilmişdir. Bakı-Tbilisi-Qars dəmir yolu tikilir. Bu da strateji əhəmiyyətə malik olan bir layihədir. Avtomobil yolları, bizim əsas trassalar və kənd yolları yenidən qurulur, tikilir. Bakıda bax belə gözəl gəmi qayırma zavodu tikilir. Ələt qəsəbəsində yeni beynəlxalq dəniz ticarət limanı tikilir ki, o da Xəzər hövzəsində ən böyük ticarət limanı olacaqdır. Onun istehsal gücü, yəni yük ötürmə gücü ilkin mərhələdə 10 milyon, ondan sonra 20 milyon tona bərabər olacaqdır. Və gələcəkdə nəzərdə tutulan yük daşımalarının artımı bax yeni infrastrukturu tələb edir. Biz də bunu yaradırıq. Gəmi qayırma zavodu, yeni dəniz ticarət limanı, Bakı-Tbilisi-Qars dəmir yolu, yeni aeroportlar və bu gün artıq Azərbaycan yük deməli təyyarələri üçün bir mərkəzə çevrilmişdir. Yəni biz çalışmalıyıq ki, Azərbaycanı müxtəlif istiqamətlər üzrə mərkəzə çevirək və artıq biz bundan ayrı oluruq. Azərbaycan Cənubi Qafqazın enerji mərkəzidir, iqtisadi mərkəzidir, dinlərarası münasibətlərin mərkəzidir, tolerantlıq mərkəzidir və sənaye mərkəzidir, iqtisadi və nəqliyyat mərkəzidir. Ancaq bugün Azərbaycanın potensialı o qədər böyükdür və artım o qədər sürətlidir ki, əlbəttə ki, biz ancaq regional məsələlərlə öz işimizi məhdudlaşdıra bilmərik. Bugün bizim iqtisadi baxışlarımız, iqtisadi siyasətimiz, bizim investisiya planlarımız artıq bölgə hüdudlarından kənara çıxıbdır. Bugün Azərbaycan beynəlxalq təşkilatlara da öz vəsaitini ayırır ki, donor kimi öz fəaliyyətini təmin edir. Bugün müxtəlif iqtisadiyyatların inkişafına Azərbaycan böyük həcmdə investisiya qoyur, kreditlər ayırır. Yəni, bu tamamilə başqa bir vəziyyət yaranmışdır. Əgər 20 il bundan əvvəl xarici investisiyalar olmadan ölkəmiz inkişaf edə bilməzdir və xarici tərəfdaşlar üçün ən gözəl investisiya iqlimi Azərbaycanda yaranmışdırsa, bugün Azərbaycan öz investisiyalarını başqa bazarlara, başqa iqtisadiyyatlara yatırır ki, gələcəkdə bundan daha da böyük səmərə görsün, həm iqtisadi, həm siyasi cəhətdən. Və bugün bizim iqtisadi siyasətimiz əlbəttə ki, yeni istiqamətdə inkişaf edir. Və beynəlxalq maliyyə qurumlarının hesablamaları, ən mötəbər beynəlxalq təşkilatların reytinqləri
Azərbaycanda gedən proseslərə yüksək qiymət verir. Böhranlı illərdə bəzi ölkələrin kredit reytingləri aşağı düşdüyü bir halda Azərbaycanın kredit reytingləri 3 aparıcı reyting şirkətləri tərəfindən Fitch, S&P və Moody's tərəfindən qaldırılıbdır. Dünya İqtisadi Forumu, Davos Forumu ölkələrin rəqabət qabiliyyətliyinə görə Azərbaycanı 39-cu yerə layiq görübdür. Dünya miqyasında. Yəni bu nə deməkdir? O deməkdir ki, biz dünyanın 40 aparıcı ölkə iqtisadiyyatının rəqabət qabiliyyətliyinə görə bərabər səviyyədəyik. Yəni bu böyük bir nəticədir, böyük nailiyyətdir. MDB məkanında birinci yerdəyik. Adam başına düşən birbaşa xarici sərmələrin həcminə görə MDB məkanında birinci yerdəyik. Mən bunları ona görə demirəm ki, biz özümüzü tərifləyək, vaxt verək ki, buna da əlbəttə ki, imkanlar var. Ona görə deyirəm ki, bax, bu bütün bu uğurlar, nailiyyətlər düşünülmüş siyasət nəticəsində mümkün olmuşdur. Və eyni zamanda ona görə deyirəm ki, biz bu nailiyyətlərlə kifayətlənməməliyik. Biz gələcəyə baxmalıyıq və baxırıq. Biz ölkəmizin inkişaf strategiyamızı 20-30 il bundan qabağa planlaşdırırıq. Azərbaycanın sənaye potensialı, demografik vəziyyət, bazarlara çıxışlarımız. Biz bu barədə də düşünməliyik. Bizim bazarımız artır, ancaq Azərbaycanda olan potensial bizim mövcud bazarla o qədər də uzlaşmır. Biz yeni bazarlara çıxmalıyıq. Əlbəttə ki, regional bazarlara, dünya bazarlarına hazır məhsulla çıxmalıyıq. Rəqabət qabiliyyətli məhsulla çıxmalıyıq. Və Azərbaycanda yaradılan bütün böyük müəssisələr bax bu səviyyədə olmalıdır. Dünyanın ən yüksək səviyyəsində olmalıdır. Əminəm ki, dediyim məsələlər gələcəkdə öz həllini tapacaq. Biz həm regional inkişaf proqramımızın 3-cü hissəsini gələn il qəbul edəcəyik. Eyni zamanda digər sənaye və iqtisadi siyasətimizlə təşəbbüslər gələn ildən başlayaraq icra ediləcəkdir. Yəni biz daima inkişafda olmalıyıq, əldə edilmiş uğurlarla kifayətlənməməliyik, daima axtarışda olmalıyıq ki, ölkəmizi daha da gücləndirək, Azərbaycan xalqının daha da yaxşı həyatını təmin edək. Və bir də demək istəyirəm ki, zavodun tikintisi böyük hadisədir, tarixi hadisədir, əlamətdar hadisədir. Zavodun tikintisində iştirak etmiş bütün insanlara öz minnətdarlığımı bildirmək istəyirəm. Mən şadam və deyə bilərəm ki, fəxr edirəm ki, Azərbaycanda artıq belə gözəl sənaye müəssisəsi yaradılıbdır. Zavodun işinə uğurlar diləyirəm. Sağ olun.